Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Milli Şuranın sədri Profesor Cəmil Həsənidir. Cəmil bəy, xoş gəlmişsiniz. Xoş gördük. Cəmil bəy, Milli Şuranın miting müraciətinə artıq neçənci dəfədir ki, ardıcıl olaraq yox deyilir. Sizcə əsl səbəb nədir və bu nə vaxta kimi belə davam edəcək? Əsl səbəb Azərbaycan hakimiyyətinin mitingin kütləviliyindən qorxusudur. O, rəsmi verilən cavabların heç birisinin bir əsası yoxdur. Bunlar görüntü üçündür, bunlar bəhanədir. 19 yanvardan sonra yaranmış situasiya gerçəkdən Azərbaycan hakimiyyətin qorxusudur və Azərbaycan hakimiyyəti prosesi çox diqqətlə izləyir. Əgər əmin olsaydı ki, etirazçılıq əhval ruhiyyəsində eniş var, əminliklə deyim sizə ki, o mitingə icazə verərdi. Onlar müxtəlif orqanlar vasitəsilə, müxtəlif deməli, ictimai rəyi örgənmə mərkəzinin vasitəsilə gedən prosesləri izləyirlər və görürlər ki, əgər mitingə icazə verilsə, 19 yanvardan da daha möhtəşəm, daha güclü deməli, miting verəcək, olacaq. Yer gəlmiş ki, mitingə icazə verməmək Azərbaycan hakimiyyəti üçün o qədər də asan deyil. Bu sadəcə olaraq Azərbaycan konstitusiyasını pozmaqdır, Azərbaycanın öz üzərinə götürdüyü beynəlxalq öhdəlikləri pozmaqdır. Ancaq mitingin doğurduğu effekt o qədər böyükdür ki, Azərbaycan hakimiyyəti deməli, bu razılığın verilməməsinə getmək məcburiyyətindədir. Çünki bilir ki, o pozuntudan, yəni konstitusiyanı pozmaqdan ona gələn ziyan mitingin vurduğu ziyandan böyük olmayacaq. Sadəcə olaraq xalqın kütləvi etirazının qarşısında Azərbaycan hakimiyyəti aciz qalıbdır və onlar istəyirdilər ki, vəziyyəti bu yarımçılıq addımlarla sabitləşdirsinlər, etirazçılıq pafosunu biraz aşağı salsınlar. Bildiyiniz kimi, müxtəlif tədbirlərə əl atdılar və yer gəlmişkən 19 yanvardan sonra Azərbaycan xalqı yalnız Milli Şuranın etdiyi mitinglərin deyil, elan etdiyi mitinglərində dividendlərin görür. Məsələn, biz hər dəfə miting üçün müraciət edəndə Baş Şəhər İcra Hakimiyyətinə mitingin məqsəd və məramın, şüarların orada əks elətdiririk və bu son 4 ay ərzində elə məsələlər var ki, onlarla bağlı deyək, kütləvi mitinglərə razılıq verilməyib, amma o mitingin tələbləri yerinə yetirilir. Məsələn, istər bank borclarının ləğv edilməsi ilə bağlı, sosial addımlar, minimum əmək haqlarının artması, sosial yardımlarda müəyyən dəyişikliklərin edilməsi, insanların hakimiyyətin insanların ayağına getməsi, vətəndaşların ayağına getməsi, onları necə deyərlər, indi bir növ adam yerinə qoyması kimi məsələlər ki var, bunlar hamısı 19 yanvardan sonra yaranan yeni situasiyadır və biz əlbəttə, biz belə hesab edirik ki, Azərbaycan hakimiyyəti daimi olaraq miting keçirtməyə icazə verməyə bilməz. Çünki bu sərbəst toplaşmaq azadlığı xalqın, millətin, vətəndaşların ən ümdə hüquqlarından biridir. Ya gərək onda bu maddəni konstitusiyadan çıxartsınlar, üzərlərinə götürdüyü beynəlxalq öhdəliklərə yenidən baxsınlar, ya da bu kütləvi aksiyalara icazə vermək məcburiyyətindədirlər. Sadəcə olaraq bunlar həmin razılığı özləri üçün əlverişli momentdə vermək istəyirlər. Məsələn, onlar yəqinlik hasil eləsələr ki, növbəti mitingdə etirazçıların sayı 19 yanvardan aşağı olacaq, o icazəni verərlər. Çünki bunlar 19 yanvarda o etirazçı kütlənin qəzəbin gördülər, coşqusun gördülər.
Və o meydanları necə coşdurmasını gördülər və yer gəlmişkən deyim ki, 19 yanvarın nəticələri orada toplanan etirazçıların sayından xeyli böyük idi. Sadəcə olaraq hakimiyyət öz vəziyyətini dərk eləməyə başladı. Azərbaycan xalqı ilə hakimiyyətin arasında nə qədər böyük uçurum, dərin uçurum yarandığını 19 yanvardan sonra hiss edilməyə başladı, hiss etməyə başladı. Yadıcıdadır da, İlham Əliyev vaxtı ilə o köhnə icra başçısının vaxtında Gəncəyə getmişdi. Gəncədə nə alıcısı, nə satıcısı olmayan bazara getmişdi. Yəqin ki, bu fakt astığı ilə də göstərildi, digər hökumət mediyası ilə göstərildi. Bu, ümumiyyətlə, dünyada belə çox nadir bir hadisə idi. Bazar ona görə bazardır ki, onun satıcısı və alıcısı olur. Deməli, bu bazara getmişdi, orada nə alıcı vardı, nə satıcı vardı. İndi görürsünüz, cəmaat içərisinə çıxır, cəmaatla selfi çəkdirir, ondan sonra onların ərzə və şikayətin birinci əldən qəbul eləyir, ondan sonra vaxtı ilə adamlar onlara hasardan baxırdılar, indi gəlib adamların dizinin altında dizlərin yerə qoyub dərdin soruşurlar və bütün bunlar hamısı əlbəttə ölkədə hakimiyyət və xalq münasibətlərində yeni bir dövrün başlanğıcının əlamətləridir. Mən hələ deməzdim başlanğıcdır. O tez-tez reforma deyirlər, filan bəşməkən deyirlər, bunlar boş-boş söhbətdir. Azərbaycanda hələ reforma zadı yoxdur və heç kəs özün aldatmasın. Sadəcə olaraq hakimiyyət əvvəlki azğınlıqlarından biraz geri çəkilir. Hələlik biz bu mərhələdəyik. Növbəti miting bildiyimə görə ayın 28-nə, mayın 28-nə müraciət olacaq. Bu barədə nə deyərdiniz? Biz ənənəvi olaraq mayın 28-də həmişə miting keçirtmişik və o mitinglər bir növ 28 mayın simvollarından biri olan Məmməd Əmin Rəsulzadənin abidəsinin önündə olubdur. Və bu, yəni 28 may ilə bağlı keçirilən ənənəvi kütləvi aksiyalardan biri kimi nəzərdə tutulur. Lakin növbəti mitinglə bağlı Milli Şurada hələ müzakirə olunmayıb. Biz həftənin 4-cü günü, yəni cümə axşamı toplanacaq və koordinasiya mərkəzinin toplantısında bu yaranmış, yəni hakimiyyətin bizim müraciətimizə razılıq verməməsi ilə bağlı, yəni 11 maya razılıq verməməsi ilə bağlı məsələni müzakirə edib, bu situasiyaya uyğun adekvat qərarlar qəbul edəcəyik. Sabiq Səhiyyə Naziri Əli İnsanov bəyanatları çox sərt qarşılanır hakimiyyət tərəfindən və ən son müsahibəsində bildirdi ki, yeni qurum yaradır, təşkilat yaradır və imkan olan kimi Milli Şura ilə danışıqlara gedəcək. Onun bu bəyanatını necə qarşıladınız? Birinci, mən onu deyim ki, Əli İnsanov 14 il həbsxana həyatı keçirtmiş bir adamdır. Onunla son dərəcə qəddarcasına rəftar eləyiblər. Əli İnsanov həm beynəlxalq hüquq müdafiə təşkilatları tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən, Respublikanın bir sıra hüquq müdafiə təşkilatları tərəfindən siyasi məhbus kimi tanınmış bir adam olub və Əli İnsanovla bağlı bilirsiniz ki, Avropa İnsan Haqları Məhkəməsinin qərarı olub və o qərarda Əli İnsanovun azadlığa buraxılması ilə bağlı, yəni Əli İnsanova qarşı qanunların pozulması halı açıq şəkildə onun haqqında qəbul olunmuş qərarda göstərilmişdi və bundan sonra, yəni Avropa İnsan Haqları Məhkəməsinin ona bəraət verilməsi qərarından sonra Azərbaycan hakimiyyəti Əli İnsanova qarşı ikinci bir çirkin əməliyyata başlamışdı. Siz bilirsiniz ki, bu təkrar işlərin,
siyasi məhbuslara qarşı təkrar işlərə məhz Əli İnsanovdan start verildi və ona qarşı cəza çəkmə yerində saxta bir əməliyyat keçirildi, saxta bir ittiham irəli sürüldü və o ittihama əsasən ona əlavə olaraq 7 ildə orada deməli cəza çəkmişdilər. Biz əlbəttə bütün bu haqsızlığa qarşı etiraz etmişik. Keçirdiyimiz bütün kütləvi aksiyalarda kimliyindən, siyasi mənsubiyyətindən, dini mənsubiyyətindən, cinsi mənsubiyyətindən asılı olmayaraq hər kəsin nahaqdan tutulan və siyasi məhbus kimi tanınan hər kəsin hüquqlarını müdafiə etmişik öz kütləvi aksiyalarımızda, öz ictimai-siyasi fəaliyyətimizdə, o cümlədən Əli İnsanova qarşı da baş vermiş bu haqsızlığa qarşı biz etiraz etmişik və biz əlbəttə Əli İnsanovun azadlığa çıxmasını, əf fərmanı ilə azadlığa çıxmasını müsbət qiymətləndiririk. Nəhayət 14 ildən sonra bu adama qarşı baş vermiş haqsızlığa son qoyuldu və o artıq evindədir, ailəsindədir və xüsusilə o ikinci 7 illik mərhələ sadəcə olaraq bu insanı məhv etməyə yönəlmişdi və bundan qurtardı. Yeni, deməli, onun siyasi fəaliyyəti ilə bağlı hələ ki bir şey deyə bilməri, çünki orada bir təşkilatlanma mərhələsi gedir. Onlar təşkilatlansınlar, hansısa bir qurum yaratsınlar və ondan sonra əgər o istiqamətdə Milli Şuraya bir müraciət olarsa, biz o müraciətə uyğun olaraq baxıb onu qiymətləndirərik və adekvat deməli cavablar verərik. Amma Əli İnsanovun bu həbsdən sonrakı bəyanatları ilə bağlı Azərbaycan hakimiyyətinə onun yerliçilik zəminində ona qarşı kampaniyaya başlanması bu iyrənc bir hadisədir. Yəni əslində bu hakimiyyətin siyasi prosesləri yerliçilik zəmininə çəkmək cəhdidir. Bu çox qorxulu bir tendensiyadır. Bu çox gərəksiz bir tendensiyadır və yalnız bir regiondan olan rəhbər vəzifəli şəxslərin deyək Əli İnsanovun çıxışlarına reaksiya verməsi hakimiyyətin özünün bu prosesləri yerliçilik müstəvisinə çəkmək cəhdləridir. Xələf Xələfovun vəzifəsi yenidən dəyişdirildi və o yenidən Elmar Məmmədiyarovun müavini vəzifəsinə təyin olundu. Səbəb kimi çoxları bunu deyir ki, Araşdırmalar Mərkəzi bunu deyir ki, onun Xəzəryanı problemlərdə müstəsna rolunu və təcrübəsinin olduğundan onu yenidən bu vəzifəyə gətiriblər. Siz bu barədə nə düşünürsünüz? Mən hesab eləyirəm, Xələf Xələfovun bir vəzifədən obri vəzifəyə getməsi və yenidən müavin vəzifəsinə qaytarılması kifayət qədər kiçik məsələdir və biz vaxtımızı, yəni bu efirin vaxtını buna sərf etməməliyik. Tez-tez müxalifət partiyaları üzvləri həbs olunduğu xəbərləri gəlir və ən son Real Partiyasının üzvü xalq artistimiz Mirzə Babayevin nəvəsi bugünlərdə həbs olundu və 200 manat cərimə ilə buraxıldı. Ümumiyyətlə, bu davamlı olaraq bu həbslərin, bu təzyiqlərin sizcə səbəbi, mənası nədir? Cəmiyyəti qorxuzmaq, çəkindirmək, aktivliyi azaltmaq, insanların başının üzərində repressiya kabusu nümayiş elətdirmək. Bu, Azərbaycan hakimiyyətinin mahiyyətidir. Mən dəfələrlə demişəm, sizin efirdən də demişəm, digər kütləvi informasiya vasitələrində də demişəm, Azərbaycan hüquq mühafizə orqanları konstitusion nəzarətdən çıxıblar. Bir var hakimiyyətin qeyri-legitimliyi, bir də var ki, güc strukturlarının, özəlliklə Daxili İşlər Nazirliyinin, prokurorluq orqanlarının, təhlükəsizlik orqanlarının
konstitusion nəzarətdən çıxması. Yəni bunlar öz deməli vəzifələrin, səlahiyyətlərin, hüquqlarının xaricində hərəkət edirlər və mən o Babayevin son dərəcə gülünc bir ittihamla saxlanılması və 200 manat cərimə edilməsi, adamın etmədiyi cinayətə görə, etmədiyi inzibati xətaya görə cəzalandırılmasına heç bir halda bəraət qazandırmaq olmaz və heç bir halda adamın bu 200 manat cərimə ilə qurtarmasında Azərbaycanın Avropa Birliyi ilə deməli inteqrasiya istiqamətlənməsinin nəticəsi kimi də bunu yozmaq olmaz. Bu yanlış qiymətləndirmədir və bilirsən ki, bu cərimələr yeni deyil. Bu son illərdə bizim məsələn keçirdiyimiz Milli Şuranın keçirdiyi mitinqlərdə hələ 13-cü il, 14, 15 və ta 19-cu ilin yanvarı da daxil olmaqla keçirilən mitinqlərdə inzibati qaydada yüzlərlə adamlar saxlanılıb. Bunun bir hissəsi cərimə olunub. Bir hissəsinə sutkalıq həbslər verilib və hər mitinq ərəfəsində də 30, 40, 50 nəfərə yaxın aktivist saxlanılır. Bunun bir hissəsi cərimə olunur, bir hissəsi isə inzibati qaydada saxta ittihamlarla aparıb Kürdəxanda saxlayırlar və mitinq başa çatdıqdan sonra buraxırlar. Bunların hüquqla heç bir əlaqəsi yoxdur. Bu, hakimiyyətin repressiya siyasətinin tərkib hissəsidir və mən belə düşünürəm ki, əgər Azərbaycan Avropa strukturlarına getməli olacaqsa da, ola bilsin ki, cinayət, saxta cinayət xarakterli işlərin dairəsi azala bilər, amma hələ bu inzibati həbslər, inzibati cərimələr müəyyən müddət davam edəcək. Çünki Azərbaycan hakimiyyəti, o Daxili İşlər Nazirliyi, məhkəmə və prokurorluq orqanları bu işdə adətkərdədir və yalnız bu yolla hesab eləyirlər ki, cəmiyyəti nəzarətdə saxlamaq olar. Bu, Azərbaycan hakimiyyətinin avtoritar mahiyyətindən irəli gəlir, totalitar mahiyyətindən irəli gəlir və hakimiyyət dövlətin resurslarından şəxsi hakimiyyət rejimin qorumaq üçün istifadə edir və bu yol verilməzdir. Cəmil bəy, bugün Gəncə hadisələri ilə bağlı həbs olunan şəxslərin ailə üzvləri Prezident Administrasiyası və Ali Məhkəmənin önündə etiraz aksiyası keçirdi və həmin hadisə zamanı həbs olunanlar və jurnalistlər də həbs olundu, düzü sonradan azad edildilər. Ümumiyyətlə, bu iş barədə fikirləriniz maraqlı idi bizə. Bu iş barədə, bilirsiniz, buna biraz geniş baxaq, 30-cu illərdən sonra birinci dəfədir ki, Azərbaycanda belə regional işlər keçirilir. Məsələn, 37-ci ildə vardı Azneft işi, var idi Şamaxı işi, var idi İsmailli işi, var idi Əli Bayramlı işi, var idi 30-cu illərin bunlar xarakterik işləridir və kütləvi şəkildə adamların həbs edilməsi, nə bilim, antisovet fəaliyyətə görə sabotajçı, nasional uklonist, nə belə cinayət məcəlləsində nə qədər antisovet maddələr var idi, onların hamısını qoyurdular bu adamların boynuna və biz çox sadə lövcəsinə elə bilirdik ki, bu işlər tarixə qovuşdu və 37-ci ildə qaldı. Amma bir anlığa diqqət etir, nə bəş verir Azərbaycanda? Nardaran işi, Gəncə işi, nə bilim, Xırdalan işi və müxtəlif dini cərəyanlarla bağlı olan işlər. Yəni, bu tipli işlər sanki 37-ci ildən bugünə keçibdir, bugünə transfer olubdur. O, bu günləri o Gəncə işin aşağı yuxarı o vaxtı ilə Şamaxı işi ilə yaxud daha çox İsmailli işi ilə mübahisə etmək olur. O İsmailli işinin maraqlı cəhəti bilirsən nə idi?
bir kəndin, Kürtmaşı kəndinin 14 yaşından 74 yaşına qədər bütün kişi əhalisini tutmuşdular. Kəndin bütün kişi əhalisini tutmuşdular. Və bunların ailə üzvləri gedib deməli öz deyək biri atasının, biri həyat yoldaşının, üçüncü biri qardaşın tələb eləyəndə bunlara deyirdilər ki, siz onların silahlarını gətirin, təhvil verin, biz onları azad edək. Adamlar qapısının malqarasını aparıb satdı, silah aldı. Gətirdi istintaq orqanlarına təhvil verdi. Və bu silahları dəlil kimi götürərək, doğrudan da silahlı üsyanın olmasına dəlil kimi götürərək bu adamlara güllələmə verdilər. Bu son dərəcə dəhşətli bir iş idi. İndi biz həmin mənzərəni az əvvəl Nardaranda müşahidə etdik. Mən Nardaran hadisəsi ilə bağlı bütün məhkəmə prosesində iştirak eləmişəm və oradan çıxarılan nəticə ondan ibarət idi ki, o iş daxili işlər orqanları tərəfindən süni şəkildə qurulmuşdu, senari qabaqcılığına hazırlanmışdı, ikisi polis olmaqla orada öldürülən 6 nəfər Azərbaycan vətəndaşının qanı Daxili İşlər Nazirliyi orqanlarının üstündədir. Öz əməliyyatlarında devletin silah gücünə devrilməsi görüntüsünü yaratmaqdan ötürü bunlar həmin vətəndaşları senarinin tərkib hissəsi olaraq deməli qətlə yetirdilər. Eyni mənzərəni biz Gəncə hadisələrində görürük və ötən ilin yayında baş vermiş bu Gəncə hadisələri ilə bağlı bir anlığa diqqət yetirin. Nə qədər adam məhkəməsiz, istintaqsız terrorçunu məhv etmək adı ilə güllələnibdir. Kim müəyyən eləyib bunlar terrorçu idi? Hansı məhkəmə araşdırması, hansı istintaq müəyyən elədi bunlar deməli terrorçudur. Əgər bunlar terrorçu idisə, böyük bir dəstəklə gedirsiniz bu adamı məhv eləməyə. Yaxşı olmazdımı bunu elə zərərsizləşdirib, silahsızlaşdırıb, bunu həbs edərdiniz və bunun əlaqələrini də istintaq prosesində öyrənərdiniz. Yəni, adamın, tək adamın yanında olsun, nə bilim, neçə daraq, əgər olacaqsa, neçə daraq patron olsun. Nə vaxta qədər bu müqavimət göstərəcək? Daim peşəkarlıqdan danışırsınız. Biz bu proseslərdə nəyin şahidi olduq? Həmin o terrorçunun öldürülüb, ölü adamın əlinin içərisinə, deməli, silah qoyulmasının şahidi olduq. O öldürülən adamların çiynindən avtomat Kalaşnikov asılmasının şahidi olduq və dirilərin də vəziyyəti ölülərdən elə də yaxşı olmadı. Geniş dairədə o prosesə heç bir aidiyyəti olmayan adamların kütləvi şəkildə həbsi baş verdi və ümumiyyətlə hadisə vaxtı Azərbaycanda olmayan adamlar həbs edildi. Hadisə vaxtı Gəncədə olmayan adamlar həbs olundu. Bu, qabaqcadan hazırlanmış bir əməliyyat idi və bu əməliyyatın, Nardaran əməliyyatına oxşarlığı həddindən artıq çox idi. Eyni mərkəz tərəfindən hazırlanmışdı. Orada da o polislərin öldürülməsi Gəncədə etirazçı müqaviməti qırmaq və repressiya həyata keçirtmək üçün bir vasitə idi və mən sizə bir az sonrakı devrə gəlim. Yadınızda var bu bir sıra deməli radio, televiziya proqramlarının sahibləri gecə saat 7-də, 8-də adamları üsyana çağırırdıları. Onun arxasında da duran məqsəd o idi. Yəni, düz adamsansa, bu gündüz, günün günorta çağı, niyə bu etiraz aksiyasını keçirtmirsən? Gecə yenə də Bakıda bir 2-3 dənə polis öldürəcəkdilər və bundan xalqa divan tutmaq üçün istifadə edəcəkdilər. Və Gəncədə doğrudan da ağır hadisə baş verib, dəhşətli hadisə baş verib, insanlara işgəncə yolu ilə törətmədiyi əməllərdən
etiraf edici deməli ifadələr alıblar və məhkəmə də deməli Gəncənin özündə keçirilmir. Bu adamların hər dəfə bu boyda yolu o Gəncədən gəlib Sabunçuda məhkəmədə iştirak eləməsi bu anti-humanist, anti-bəşəri, anti-əxlaqi, anti-hüquqi bir hadisədir və bu insanların istədiyi odur ki, ədalət bərpa olunsun. Çox təəssüflər olsun ki, Azərbaycan məhkəmələri o ədalətin subyekti olmaq funksiyasını itiribdir. Fakt ortada ola-ola biz o dəfələrlə, o məsələn, bir neçə gün əvvəl biz o Salih Rüstəmlinin, Aqil Əli Məhərrəmin, Babək Həsənovun məhkəməsində olduqda, apeliyasiya məhkəməsində və sabah da onun davamı olacaq. Deməli, orada da biz gördük ki, bütün faktlar ortada olduğu halda bütün ifadələr zorakılıq, işgəncə hesabına aldığı halda, bu işgəncəni təsdiq edən faktlar olduğu halda və polis tərəfindən adamların saxlanması haqqında tərtib olunmuş protokollar sırf saxta əsaslara söykəndiyi halda məhkəmə bunları araşdırmaqda maraqlı deyil. O yerdə ki, azad məhkəmə yoxdur, müstəqil məhkəmə yoxdur, müstəqil məhkəmə araşdırması yoxdur, müstəqil hakim yoxdur, orada zülmün ərşə dayanması aksiomadır, ayrı cür ola bilməz. Məhkəmələrlə bağlı islahatlar barədə fərman oldu. Bu fərmanın hər hansı bir dəyişikliklər göstərəcəyini ümid edirsiniz mi? O fərmanın ümumiyyətlə islahatlara heç bir aidiyyəti yoxdur. Məhkəmə islahatının qarşısında duran bir nömrəli vəzifə məhkəmələrin müstəqilliyini təmin etməkdir. O sizin o islahat dediyiniz sənəddə nə var? Hə, məhkəmədə çəkiliş aparılmırdı. Bir çəkiliş var. İndi çəkiliş aparsın. O çəkilişi kim aparır, aparsın? O hökmü ki, o hakim çıxartmayacaq. Yəni, necə ki seçkilərdə seçicinin səs verib verməməsi artıq hansısa bir şeyi yerinə yetirmir. O məntəqələrin nəticələri qabaqcadan Mərkəzi Seçki Komissiyası tərəfindən hazırlanır və hazır rəqəmlər məntəqələrə verilir ki, bilavasitə qutudan nə çıxır yox, Mərkəzi Seçki Komissiyasından göndərilənləri o protokollarda əks eləsinlər. Eyni ilə məhkəmə sistemi də elədir. Yəni, bütün məhkəmə sisteminin deməli göstərişləri bilavasitə koordinasiya Fuad Ələsgərov tərəfindən aparılır. Mən demirəm ki, o qərarların hamısı Fuad Ələsgərov tərəfindən qəbul olunur. Fuad Ələsgərovun öz entuziazmi də var. Amma ondan yuxarı instansiyalarında ona verdiyi tapşırıqlar var. Bütün o siyasi məhbusların məhkəmə prosesləri, adamların siyasi mülahizələrə görə tutulması, cəzalandırılması, gənclərin cibinə narkotika qoyulması və narkotikanı Azərbaycan hüquq sisteminin simvoluna çevirmək bu hakimiyyətin mahiyyətini göstərən bir faktordur. Və mən ixtisas etibarilə tarixçiyəm. 37-ci il əlbəttə dəhşətli idi. Amma Stalinin ölümündən sonra o 37-ci ili törədənlərin cəzalandırılması da bir fakt idi. Və bu cəzalar o qədər geniş xarakter almışdı. Təsəvvür edin ki, dövlət təhlükəsizlik orqanlarının işçilərinin 50% vəzifəsindən azad edilmişdi. 50% və nə qədər adam o işgəncələrə görə həbs edilmişdi. Amma həmin o 50-ci illərdə, məsələn, Cənubi Azərbaycan Milli Hökumətinin bir maarif naziri var idi, Məhəmməd Birya. Bu antisovet şeirlər yazırdı. Bunu tutmaqdan ötürü SSRİ Dövlət Təhlükəsizliyi Komitəsi ilə Azərbaycan Təhlükəsizliyi Komitəsi 3 ay yazışdılar ki, bunu necə tutaq? Heç kəsin ağlına gəlmədi ki,
cibinə narkotik atıb tutsunlar. Yəni, dünyanın anti-humanist, anti-bəşəri bir hakimiyyəti hesab etdiyi Sovet hökuməti belə öz vətəndaşının cibinə narkotik atıb tutmağı öz ləyaqətinə sığışdırmırdı. İndi istənilən deməli, gənci, aktivisti, jurnalisti tutmaqdan ötürü narkotika ümummilli bir ittihama çevrilibdir. Və bu narkotikanı ümummilli ittihama çevirən bilavasitə İlham Əliyev olubdur. Narkotiklə həbs olunanlardan danışdınız. Bugünlərdə Bakı Press agentliyinin rəhbəri Şəfəq Ağacan narkotiklə mübarizə apardığı halda narkotik ittihamı ilə həbs olunub. Ümumiyyətlə, jurnalistlərin, sizin tədbirlərdə də, aksiyalarda da jurnalistlər həbs olunur. Ümumiyyətlə, jurnalistin həbs olunması və belə ittihamlarına həbs olunmasına necə baxırsınız? Jurnalistin həbs olunmasına mən sözdən qorxmaq kimi baxıram. Jurnalistin nəyindən qorxur bu hakimiyyət? Sözündən qorxur, qələmindən qorxur, kamerasından qorxur. Çünki o, bu İlham Əliyev hakimiyyəti özün normal jurnalistin qələmində, kompüterində, kamerasında görmüş. Yaxud Sabirin bir sözü var, dey Zahidə, gəl soyunaq bir kərə paltarımızı. Yəni ki, tənqidçi jurnalistlər korrupsiyoner bir rejimə necə deyirlər, gərəkli deyil. Ona görə də bir neçə il əvvəl deməli böyük kampaniya və şirkətlərdən informasiyanın alınmasına məhdudiyyətlər qoyuldu. Xatırlayırsınız da bunu. Bu şirkətlər, bu kampaniyalar kimin idi? Hamısı hakim ailəyə məxsus idi də. Nə üçün bu qadağanı qoydular? Jurnalistlər araşdırma apara bilməsinlər, korrupsiya mexanizmini tapa bilməsinlər, şəbəkələşmiş korrupsiyanın o, necə deyərlər, o 40 ayağa bənzər ayaqlarının heç olmasa biri haqqında nəysə yaza bilməsinlər. Ona görə də azad sözdən qorxusu var. Bu günləri son vaxtlar Sevinc Osman qızının üzərində niyə düşüblər? Ancaq o azad sözdən qorxunun təşvişi içərisində ona qarşı hər cürə təhqirlərə, həqarətlərə yol verirlər, adamın şəxsi həyatı ilə bağlı şantaj eləyirlər, ondan sonra troll sürüsünü töküblər, deməli, Sevinc Osmanqızıya qarşı aparılan kampaniya və bütün bunlar hamısı iyrəncdir və bu Azərbaycan hakimiyyəti bu əməllərinə görə bilirsiniz də çox vaxt beynəlxalq media təşkilatları tərəfindən mətbuat yırtıcısı mükafatını alıbdır və mətbuat yırtıcısı olan idarəçilərdən bundan artıq nə gözləmək olar? İkinci bir tərəfdən niyə qəzetlər bağlandı, saytlar bloklandı? Azərbaycanda son illərdə, hətta deyərdim ki, son 5 ildə Azərbaycan hakimiyyəti, dövlətin bütün resurslarını Azərbaycan Xalq Cəbhəsi partiyasına qarşı səfərbər etmiş edib və bunun partiyanın yaxın sonuncu əf fərmanına qədər partiya rəhbərliyində təmsil olunan siyasi fiqurların yarıya qədəri həbsdə idi və onların bir hissəsi bu gün də həbsdə qalır. Onların mən bir kişinin adını çəkdim və biz bu söhbətimizdə Əfqan Muxtarlığın adını çəkmədən keçə bilmərik. Çünki digər həbslər yerli rüsvayçılıqdırsa, Əfqanla bağlı olan həbs beynəlxalq transmilli rüsvayçılıqdır. Və burada iki ölkənin hüquq müdafiə təşkilatları, hüquq mühafizə orqanları və təhlükəsizlik orqanları bir jurnalistə qarşı və ya azad sözün təmsilçisinə qarşı birgə əməliyyat keçirdib, adamı Tbilisinin küçələrindən oğurlayıblar və zorla
oğurladıqları adamı zorla sərhəddən keçirdiblər, pasportu olmadan sərhəddən keçirdiblər və bu hələ azmış kimi cibinə də 10 min euro pul qoyub, adında qaçaq malçı qoyublar. Və qəribəsi budur ki, Gürcüstanın Avropa və Amerikada olan səfirləri, diplomatik nümayəndələri akreditasiya olduğu ölkələrin çoxunda bunu etiraf edib. Yəni ki, jurnalistin qaçırılması, zorla qaçırılmasını etiraf edib və bu gün Əfqan muxtarlığının həbsdə saxlandığı hər gün Azərbaycan adına böyük bir həqarətdir. Yəni, bir dövlət namusu çəkən bir hakimiyyət varsa, bunun fərqində olmalıdır. Əfqan muxtarlığını, Seymur Həzini həbsdə saxlamaq olmaz. Saxta ittihamla tutubsan, tutalım deyək ki, bax, Seymur Həzi yanvar əffində niyə buraxılmamalı idi? Bunun günahı, o, mən heç kəsin buraxılmasının əleyhinə deyiləm. Amma kimdən çox idi ki, məsələn, onlar əffə düşdü, bu əff hansı prinsiplə həyata keçirilir? Cavandır, yeni ailə qurub, istedadlıdır, mətbuat işçisidir və naxaqdan tutulub. Şər böhdən əsasında tutulub. Səmir bəy, və son sualım, Avropa İttifaqı ilə bağlanmalı olan sazişin müddəaları cəmiyyətdən gizli saxlanır və bu çox söz söhbətlərə səbəb olur. Sizcə bu müddəaların, bu bənlərin gizli saxlanmasının, ictimaiyyətə açıqlanmamasının səbəbi nədir? Əlbəttə, bu beynəlxalq danışıqlardır və görünür, tərəflərin müəyyən konfidensional öhdəlikləri var bir-birinin qarşısında. Amma bütün hallarda mən bunun sonacan gizli saxlanılacağına əmin deyiləm. Düzdür, biz Azərbaycan hakimiyyətindən onun açıqlanmasını gözləmirik, amma Avropa İttifaqı bütün hallarda ittifakda təmsil olunan ölkələri sazişin mətni ilə tanış eləyəcək və öz saytında sazişin mətnin yerləşdirəcək. Bu məsələnin bir tərəfi. İkinci tərəfi qiymətləndirməyə gəldikdə isə, biz Milli Şura olaraq bilirsiniz ki, həmişə Avrointeqrasiya tərəfdar olmuşuq və bizim birinci mitingimizdən tutmuş, yəni 13-cü ildə birinci mitingimizdən tutmuş, 19-cu ilin yanvarındakı, 19 yanvarındakı sonuncu mitingimizə qədər Azərbaycan simvollarından başqa meydanlara çıxarılan ikinci simvol Avropa Birliyinin bayrağı olubdur. Və mitinglərimizin qətnamələrində də o öz əksini tapıbdır ki, biz Azərbaycanı Avropa Birliyinin həm siyasi baxımdan, həm coğrafi baxımdan, həm də sosial baxımdan Avropa Birliyinin içərisində görmək istəyirik. Bilirsiniz ki, Milli Şuraya qarşı hakimiyyət həmişə şər böhtan toru toxuyur. Yadınızdadır da o IŞİD-in bayrağının qaldırılması ilə bağlı. O Milli Təhlükəsizlik Nazirliyinin bir əməliyyatı idi. Ondan qabaq mən sizə maraqlı bir əhvalat da danışım, əgər vaxtımız əl verirsə. Deməli, bir gün İslam Partiyasının mavini, bilirsiniz, sədr Möhsün Səmədov həbsdədir, mavini mənə zəng eləmişdi və görüşmək istəyirdi. Biz görüşdük və biz əslində görüşəndən sonra gedib bir qarşılıqlı razılıq əsasında gedib bir yerdə oturub söhbətimizi etməliydik. Amma biz görüşəndə artıq bizim gedəcəyimiz yer hazır idi, müəyyən edilmişdi biz harada oturub söhbət eləyəcəyik. Mən o dəqiqə bildim ki, bu Milli Təhlükəsizlik Nazirliyinin bir əməliyyatıdır. Və o bizim gedəcəyimiz yerdə, getdiyimiz yerdə qabaqcadan video çəkilişlər də quraşdırılmışdı, audio çəkilişlər də quraşdırılmışdı. Yəni, mən ora daxil olanda bunu artıq bilirdim. Ona görə də
Mənim cavablarım hesablanmışdı ona ki, o video çəkilişi aparanlar orada bir kriminal əlaməti görməsinlər. Zatən bizim kriminallıq bir işimiz də yoxdur. Biz bütün siyasi məhbusları müdafiə eləyirik və inanclı məhbusları da müdafiə eləyirik. İlk dəfədir bu inanclı məhbuslar, yəni Nardaran işi ilə bağlı bu inanclı məhbuslar deməli, beynəlxalq təşkilatlarda siyasi məhbus kimi tanınıblar. Amerika Dövlət Departamentinin illik hesabatında siyasi məhbus kimi tanınıblar. Və o görüşdən çıxandan sonra mən mətbuata məlumat verdim ki, biz belə bir görüş keçirdik. Burada məqsəd nə idi? Məqsəd o idi ki, bir hakimiyyət nəzarətində olan 1000 nəfər ətrafında dindarı bizim mitinglərə gətirsin və onlar da orada İslam bayraqları qaldırsın, təkbir qışqırsınlar. Mənim bu İslam Partiyası sədrinin mavini ilə buradakı söhbətimizi də gizli bir görüş kimi video lentə alsınlar, o mitingdən, o görüntülərin arxasına bunu da yamayıb beynəlxalq aləmə nümayiş elətdirsinlər ki, Milli Şura İslamçılarla deməli, separat yaxud gizli deməli, əməkdaşlığa gedir. Və o əməliyyatı biz belə pozduq. Elə görüş qutaran kimi mən mətbuata məlumat verdim ki, bizim belə bir görüşümüz oldu. Amma təəssüflər olsun ki, geriş yerində Milli Təhlükəsizlik Nazirliyi həm video, həm audio çəkiliş aparırdı, yazı aparırdı. Bundan da əməliyyat qutardı, çıxdı, getdi. Və Avropa Birliyindən biz nə gözləyirik? Yəni, Avropa Birliyi Milli Şura olaraq bizim və Azərbaycan xalqının hədəfləridir. Biz millətimizi, biz ölkəmizi bu dəyərlərin içərisində görmək istəyirik. Və hesab eləyirəm ki, Azərbaycan hakimiyyəti ən azı o Avropa Birliyi ilə hazırlanan sazişin layihəsini ümumxalq müzakirəsinə verməsə də bütün hallarda Milli Məclisdə yaxud müxalifət nümayəndələri ilə onun müzakirəsini keçirdə bilərdi. Burada necə deyərlər, qanunlara yaxud da ki, ölkənin maraqlarına zidd bir şey yoxdur. Ona görə də biz ümumi dəyərləndirmə baxımından tanış olmadığımız bəndləri ilə bilavasitə, bəndləri üzərində bilavasitə işləmədiyimiz bir sazişi dəyərləndirə bilmərik. Amma bizim yanaşmamız nədir? Bizim yanaşmamız ondan ibarətdir ki, təxminən bir il bundan qabaq Avropa Parlamentinin Avropa İttifaqına tövsiyələri oldu. Azərbaycanla hazırlanan saziş nələri özündə əksilətdirməlidir. Bizim Milli Şuranın açıqlamalarında, bəyanatında, ADR hərəkatının keçirdiyi tədbiri biz dəstəklədik, orada iştirak etdik, sənədə imza attıq və hesab eləyirik ki, yaxşı bir tədbir idi, yaxşı bir sənəd idi, yayıldı. Ondan başqa Milli Şuranın ayrıca açıqlaması oldu Avropa İttifaqı ilə hazırlanan sazişlə bağlı və bu yaxınlarda da Milli Şuranın deməli, Avropa Parlamentinə müraciəti oldu. Orada da məsələ necə qoyulur? Bizim istəyimiz ondan ibarətdir ki, Avropa Parlamentinin Avropa İttifaqına bir il əvvəl verdiyi tövsiyələr o Azərbaycanla bağlı qəbul olunmuş qətnamədəki məsələlər o sazişdə əks olunsun. Cəmil bəy, təşəkkür edirəm, vaxt ayırıb dəvətimizi qəbul etdiniz. Lütfən buyurun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Milli Şuranın sədri Professor Cəmil Həsənli idi. Sağ olun, salamat qalın.